Hər vaxtınız xeyir olsun. Kanala abunə olub videonu bəyənməyi unutmayın. Sual dekabrın 28-i 11-ci siniflərə OTK buraxış imtahanında salınıb. X, Y, Z cəmini bizdən istəyirlər. Deməli, nisbət görəndə yanına bir hərf ataq. Gəlin K əlavə edək. 5-in, 4-ün, 2-nin yanına. Onda olacaq X bərabər 5K. İşarə edək də. Y bərabər 4K. Z bərabər 2K. Aparaq bu şərtdə. Baxın, bu şərtdə yerinə qoyaq. X olur 5K vur Y, yəni 4K. Üstə gəl. 4K vur 2K. Bərabər edək 112-yə. 5 dəfə 4 20, 4 dəfə 2 8. Toplayaq. 28K kvadratı olur. Çünki K-nı K-ya vuranda K kvadrat edər. Bərabər 112. 112-ni 28-ə bölərik 4. K kvadrat 4-dürsə, K olar 2. Və X, Y, Z cəmi bizdən istəyirlər. 5, 4, 2. Toplayaram 11K. Cəm 11K-dırsa, K-nı da yerinə 2 qoysaq, 11-i 2-yə vurarıq. 22. Düzgün cavab 22 olar.